Fəzədəki sizin bir torbanız var. Torbada isə kiçik toplar var. Deyək ki, bu torbaya 50 ədəd bənövşəyi rəngli top qoydunuz. 1 2 3 4 5 6 7 Təbii ki, topların hamısını çəkməyəcəm. Beləliklə torbada 50 ədəd bənövşəyi və 50 ədəd də mavi toplarımız olacaq. Bizim ümumi 100 ədəd topumuz var. Yarısı bənövşəyi, yarısı isə mavi rəngdədir. Torbadan topları gözü bağlı şəkildə çıxarırıq və topların yaxşı qarışdığından əmin olmaq üçün torbanı qarışdırırıq. Gözü bağlı şəkildə torbadan top götürdükdə, həmin topun bənövşəyi rəngdə olma ehtimalı nə qədərdir? Bənövşəyi sözünü bənövşəyi rənglə yazım. Torbadan bənövşəyi rəngli top götürmək ehtimalı nə qədərdir? Nəzərə alaq ki, 100 oxşar mümkün halımız var. Torbada 100 ədəd top var. 50 si bənövşəyi rəngdədir. 100 ədəddən 50 si isə ehtimalın 1/2 olması deməkdir. Beləliklə, deyə bilərik ki, nəzəri olaraq ehtimalın 1/2 olduğunu tapdıq. Bizim 100 oxşar mümkün hallarımız var və bunlardan 50 si bənövşəyi rəngli toplardı. İndi isə fərz edək ki, eksperiment aparmaq istəyirik. Siz içində 50 ədəd bənövşəyi, 50 ədəd mavi top olan torbanın içindən Bir ədəd top götürürsüz. Götürdüyünüz topun rənginə baxıb yenidən torbanın içinə atırsınız. Daha sonra bunu yenə təkrarlayırsınız. Sizin hər dəfə torbadan topu götürüb və rənginə baxıb topu yenidən torbaya atmağınızı biz eksperiment adlandıracağıq. Fərz edək ki, 10 eksperimentdən sonra siz torbadan 7 bənövşəyi və 3 mavi top çıxartdınız. Düşünə bilərsiniz ki, 10 eksperimentdən sonra Topların yarısının deyil, 7-sinin bənövşəyi və 3-ünün mavi rəngdə çıxmağı qəribədir. Lakin xeyr, bu kifayət qədər məntiqlidir. Əgər torbadan bənövşəyi rəngli top seçmə ehtimalınız 1/2-dirsə, bu zaman çıxan toplardan 7-sinin bənövşəyi rəngi olması mümkün haldır. Bu eksperimentin sayı elə də çox deyil. 10 eksperiment üçün bu nəticə olduqca məntiqlidir. Biz bunu daha sonra statistika da öyrənəcəyik. Bunları daha detallı bir şəkildə təyin edəcəyik. Burda kifayət qədər variant var və görəcəksiniz ki, hər dəfə torbadan top seçdikdə, xüsusilə də 10 eksperiment zamanı dəqiq ehtimal 1/2 -də olmaya bilər. Torbadan 5 ədəd bənövşəyi top əvəzinə 7 ədəd bənövşəyi top çıxmağı daha məntiqlidir. Əslində bunun üzərində çoxla düşünmədim. Bu ehtimalı hesablayarkən nə etdiyimi elə də sorğulamadım. Amma fərz edək ki, sizin vaxtınız çoxdur və siz 10000 eksperiment aparırsınız. Hətta 10000 eksperimentdən sonra belə siz torbadan topları gözbağlı şəkildə götürürsüz. Gözbağlı şəkildə torbadakı topa toxunub ancaq torbadan çıxdıqdan sonra baxırsınız. Fərz edək ki, 10000 eksperimentdən sonra sizin 7000 bənövşəyi topunuz var. Hətta 10000 eksperimentdən sonra belə siz torbadan topları gözbağlı şəkildə götürürsüz. Gözü bağlı şəkildə torbadakı topa toxunub ancaq torbadan çıxartdıqdan sonra baxırsınız. Fərz edək ki, 10.000 eksperimentdən sonra sizin 7.000 bənövşəyi topunuz var və də gəlin başqa bir ədəd yazaq. Fərz edək ki, sizin 8.000 bənövşəyi və 2.000 mavi topunuz var. Bu isə çox maraqlıdır. Çünki burada daha fərqli bir ədədimiz var. Bizim isə 10 yox, daha çox sayda eksperimentimiz var. 10 eksperimentdən sonra 7 ədəd bənövşəyi və 3 ədəd mavi topumuzun olması məntiqlidir. Lakin indi isə 10000 eksperiment aparmışıq. Bu halda deyə bilərsiniz ki, ehtimalın 1/2 olması doğrudur və bizim 50000 bənövşəyi, 50000 mavi topumuz olardı. Lakin bizim 8000 bənövşəyi topumuz var. Əgər bizim ehtimallımız dəqiqliklə 1/2 -də olsaydı, onda bu qədər çox sayda eksperimentdən sonra 8000 ədəd bənövşəyi topumuzun olmağı mümkün olmazdı. Burada bizim eksperimental ehtimalımız göstərir ki, 10000 eksperimentdən sonra eksperimental ehtimalı bura yazaq. Bizim 10000 mümkün halımız var. Bu eksperimentlərin 8000-ində biz bənövşəyi top aldıq. Bu isə 80 faizə və ya da 0.8-ə bərabər olacaq. Beləliklə bu ehtimallar arasında fərq var. Bu məsələyə ona görə ciddi yanaşdıq ki, biz əvvəlki eksperimentlə müqayisədə daha çox 10.000 dəfə eksperiment apardıq. Əgər bizim ehtimalımız 1/2 olsaydı, onda 8.000 ədəd bənövşəyi topumuzun olması demək olar ki, qeyri-mümkün olardı. Lakin siz burada nə baş verdiyini, mümkün olan ehtimalın nə olduğunu daha diqqətlə düşünməlisiniz. 10 eksperiment kifayət etmədiyindən tez qənayətə gəlmirik. Ona görə də 10 min dəfə eksperiment aparmaq bizi biraz düşündürdü. Biz torbanı hər dəfə qarışdırırıq və bizim müxtəlif mümkün hallarımız olacaq. Bəlkə də mavi toplar daha ağır olduğundan siz torbanı qarışdırdıqda mavi toplar torbanın dibində olacaq. Bu zaman bənövşəyi topları seçmə ehtimalınız daha çox olacaq. Yaxud da ola bilər ki, mavi topların quruluşu, materialı biraz fərqlidir və siz topu götürməyə çalışarkən 50-dən sürüşür və bənövşəyi topu seçmək ehtimalınız yerə toxalır. Biz isə əslində torbada nəyin baş verə biləcəyinə əmin ola bilmərik. Lakin nəzəri olaraq düşünsək, ehtimal 1/2 olardı. Çünki torbadakı topların yarısı bənövşəyi, yarısı mavidi. Ancaq biz 10.000 dəfə eksperiment apardıqdan sonra gördük ki, torbadan gözü bağlı şəkildə təsadüfi seçdiyimiz topların 80% bənövşəyi olacaq. Bu bizi biraz düşündürəcək. Görəsən torbadan bənövşəyi və mavi rəngli top çıxarmağımız oxşar hadisədir, ya yox? Burada başqa bir şeylər baş verməlidir.